Milli Məclisin növbədən kənar iclasında əlilliyi olan şəxslərin hüquqları haqqında dəyişiklik layihələri səsvermə çıxarılaraq üçüncü, yəni son oxunuşda qəbul edilib. Dəyişikliyə əsasən əlillik dərəcəsi yeni qaydalar əsasında təyin ediləcək. Belə ki, artıq birinci, ikinci və üçüncü qrup kimi əlillik göstəriciləri olmayacaq. Əlillik dərəcəsi orqanizmin funksiyasının itirmə faizinə görə müəyyən ediləcək. Orqanizmin funksiyasının 30-60%-nin itirilməsi üçüncü qrup, 60-80% itirilməsi ikinci qrup, 80-100% itirilməsi isə birinci qrup hesab olunacaq. Yeni qaydalara görə vətəndaşa 10 iş günü ərzində əlilliyinin qiymətləndirilməsi barədə məlumat veriləcək. Əsas müzakirə mövzusu və sual doğuran dəyişiklik qanunun 3-cü maddəsində şəxsin əlillik vəziyyətinin orqanizmin funksiyasının pozulması faizi əsasında qiymətləndirilməsi müddəası və əlilliyin müəyyən edilməsi meyarlarındakı faiz dərəcələrinin tətbiqi məsələsi olmuşdur. Özündə 800-dən artıq patoloji halı, orqanizmin funksiya pozuntusunu ehtiva edən 120 səhifəlik bu sənədin düzgün təfsiri və tətbiqi bu sahənin mütəxəssislərinin, həkim ekspertlərin işidir. Mütəxəssis olmayan şəxslərin əlillik təyinatı ilə bağlı faizlərin müəyyənləşdirilməsi ilə əlaqədar müzakirə açması diletant münasibətə və yanlış rəy formalaşdırılmasına rəvac verə bilər. Ona görə də bu barədə mütəxəssis olmayan şəxslərin diskussiyasının faydalı ola biləcəyi qənaətində deyiləm. Yalnız ümumi şəkildə qeyd edə bilərəm ki, əlilliyin orqanizmin funksiyasının pozulması faizinə görə qiymətləndirilməsi metodikası təxminən aşağıdakı düstura əsaslanır. Orqanizmin əlillik yaradan ən ağır funksiya pozuntusu əsas kimi götürüləcək, meyarların cədvəlində həmin diaqnoza uyğun faiz tətbiq olunacaq, yanaşı xəstəliklər üzrə isə əsas xəstəliyin üzərinə 10% əlavə olunmaqla şəxsin əlillik vəziyyəti qiymətləndiriləcəkdir. Məsələn, tək böyrəyin zədələnməsi, xroniki böyrək çatışmazlığı diaqnozu 80% əlillik kimi qiymətləndirilir. Əgər həmin şəxsdə bir but çanaq oynağının koksartrozu da varsa, əsas xəstəliyin 80% funksiya pozulması üzərinə 10% əlavə olunmaqla onun orqanizminin funksiya pozulması 90% kimi qiymətləndiriləcəkdir. Qanuna dəyişikliklər əvvəl nəzərdə tutulduğu kimi yanvarın 1-dən deyil, gələn il iyulun əvvəlindən qüvvəyə minəcək.